Bakı Dövlət Universitetində 31 mart Azərbaycanlıların soyqırımı günü ilə bağlı tədbir keçirilib. Bakı Dövlət Universitetinin rektoru akademik Abil Məhərrəmov Azərbaycan torpaqları hesabına dövlət quran ermənilərin tarixin bütün mərhələlərində xalqımıza qarşı insanlığa yaraşmayan qanlı əməllər törətdiklərini, erməni qəsbkarlarının vətənimizə və xalqımıza qarşı məkirli addımlar atdığını diqqətə çatdırdı. 1918-ci il 31 mart soyqırımından bəhs edən rektor bildirdi ki, ümumi lider Heydər Əliyev 1998-ci il martın 26-sında imzaladığı Azərbaycanlıların soyqırımı haqqında fərmanla ilk dəfə olaraq dövlət səviyyəsində bu qətliama siyasi qiymət verilib. Onun sözlərinə görə hər il martın 31-ini Azərbaycanlıların soyqırımı günü kimi qeyd etməklə biz bir daha tarixi keçmişə qayıdır, xalqımıza qarşı açıq şəkildə həyata keçirilən soyqırımı qurbanlarının xatirəsinə ehtiramla anırıq. Daha sonra Azərbaycanlıların soyqırımı günü ilə əlaqədar sənədli film nümayiş olundu. 31 mart Azərbaycanlıların soyqırımı ilə əlaqədar Xətai rayonunda keçirilən